Videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Qarabağdan könüllü şekilde gitmiş ermenilere Ermənistan pasportunun paylanılmasına başlanılıb. Fakt odur ki, bu şəxslər Ermənistanda da kalmak istemir. Sadece olarak onlar Ermənistan pasportundan istifadə ederek Rusiyaya ve diğer ülkelere gidecek. Azerbaycan'a gelmek isteyenler ise rahat şekilde vatandaşlığı kabul edip pasport alacak. Bunu Telegrafkoma Demokratik İslahatlar Partiyasının sədri Milli Məclisin deputatı Asim Mollazade deyib. O qeyd edib ki, bugün Qarabağdan könüllü şekilde gitmiş ermenilerle bağlı kaldırılan meselelerin esası yoktu. Stat. Fransa ermeni lobbisinin revanşist iddialarına esaslanarak Ermənistanı silah-sursatla təmin edir. Onlar yeniden bölgede müharibinin başlamasında maraqlıdır. Məqsəd bölgeye hansısa konjunktura esasında daxil olmaqdır. Fransa məhz bu kontekstdə Avropa Birliği ölkələrini şantaj ederek Azərbaycana karşı istedik hərəkətlərə qoşulmağa çalışır. Partiya sədri hesab edir ki, belə hallar ermeni icmasının mövcud olduğu ölkələrin siyasətə təsirinin nəticəsi olarak ortaya çıxır. Stat. Məhz bu ölkələrdə siyasi korrupsiyadan istifadə edərək Azərbaycana qarşı kampaniya aparılır. Hazırda da ölkəmizə qarşı yalan və iftira kampaniyasını davam etdirilir. Xaricdə yaşayan ermənilər Qarabağda, Ermənistanda yaşayan ermənilərdən qurban kimi istifadə edərək özləri üçün maliyyə toplamaq niyyətindədir. Onların istəyi ermənilərin faciələri ilə bağlıdır. Asim Mollazadəyə görə, indiki halda Azərbaycanla sülh razılaşmasından danışan Nikol Paşinyanın mövqeyi ilə prosesləri şərh etmək mümkün deyil. Stat. Onun bir-birini təksib edən bəyanatları reallığa əsaslanmır. Azərbaycan, Ermənistanı ərazi iddialarına son qoyaraq sülh sazişi imzalamağa çağırır. Ermənistan isə bütün vasitələrlə prosesi uzatmaq istəyir. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.